Absolute Advantage və Comparative Advantage. İlk öncə bu ifadələrin Azərbaycan dilində qarşılığına baxaq. Absolute Advantage mütləq üstünlük, Comparative Advantage nisbi üstünlük deməkdir. Mütləq üstünlük ifadəsi ilk dəfə Adam Smith tərəfindən 1776-cı ildə, nisbi üstünlük ifadəsi isə onun davamçısı David Ricardo tərəfindən 1817-ci ildə işlədilib. Mütləq üstünlük nədir? Hər hansı ölkənin və ya ayrıca sahibkarın digərləri ilə müqayisədə əmtəə və xidmətləri ən aşağı xərc istehsal etmək bacarığı mütləq üstünlükdür. Və ya mütləq üstünlük nəzəriyyəsi bir tərəfin bir məhsulu və ya xidməti rəqiblərindən daha çox istehsal etməsi qabiliyyətidir. Tutaq ki, birinci ölkə bir ton taxıl istehsal etmək üçün 5 saat, bir ton ət istehsal etmək üçün isə 3 saat vaxt sərf edir. İkinci ölkə isə həmin miqdarda taxıl istehsal etmək üçün 4 saat vaxt, ət istehsal etmək üçün isə 6 saat vaxt sərf edir. Bu halda deyirik ki, birinci ölkə ət istehsalında, ikinci ölkə isə taxıl istehsalında mütləq üstünlüyə sahibdir. Müqayisəli üstünlük haqqında danışmazdan əvvəl opportunity cost-un nə olduğunu öyrənək. Opportunity cost alternativ xərclər və ya itirilmiş imkanların xərcləri kimi tərcümə olunur. Qarşıda ki seçim varsa, birini seçərkən digərini imtina etmiş oluruq. Bir şeyi əldə etmək üçün imtina etdiyimiz digər şey bizim alternativ xərcimiz hesab olunur. Məsələn, 5000 manatımızın olduğunu təsəvvür eləyək. Bu 5000 manatı öz təhsilimiz üçün xərcləyə bilərik və ya xarici ölkəyə səyahətə gedə bilərik. Bu pulu təhsilimiz üçün xərcləsək, xarici ölkə səyahəti bizim opportunity cost-umuz, yəni alternativ xərcimiz olur. Müqayisəli üstünlük nisbətən daha aşağı alternativ xərc ilə mal və xidmətlər istehsal etmə qabiliyyətinə aid bir iqtisadi termindir. Kimin müqayisəli üstünlüyə sahib olduğunu müəyyənləşdirmək üçün bir məhsul istehsal edərkən kimin daha az alternativ xərcə sahib olduğunu bilməliyik. Gəlin bir nümunəyə baxaq. Aynur bir gündə 10 keks və ya 5 çörək bişirə bilir. Aytəd isə 6 keks və ya 5 çörək bişirə bilir. Çörək və keks istehsalının Aynur və Aytəc üçün alternativ xərcini hesablamaq üçün imtina etdiyimizi imtina edərək qazandığımız digər şeyə bölürük. Cədvəldən də göründüyü kimi, Aynur keks istehsalında müqayisəli üstünlüyə sahibdir. Çünki keks istehsalının alternativ xərci 0,5, Aytəcin keks istehsalındakı alternativ xərcindən 0,8-dən azdır. Yəni, Aynur keks edərək 0,5 çörək etmə şansını itirir. Aytəc isə 0,8. Aynurun bir çörək istehsal edərkən itirdiyi fürsət daha kiçik olduğu üçün Aynur keks istehsalında müqayisəli üstünlüyə sahib olur. Aytəc isə çörək istehsalındakı müqayisəli üstünlüyə sahibdir. Çünki çörək istehsalındakı alternativ xərci 1,2, Aynurun çörək istehsalındakı alternativ xərcindən 2-dən azdır.